Tarixi zəfərimizlə başa çatan 44 günlük vətən müharibəsi zamanı 30-dan çox yerli və xarici jurnalistə müsahibə vermək, 4 saatdan çox müddətdə 4 dildə jurnalistlərin suallarını cavablandırmaq. Azərbaycan Prezidentinin bu üstün xüsusiyyətləri Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda müzakirələrdə də özünü göstərdi. Müzakirələrdə iştirak edən nüfuzlu şəxslər Azərbaycan Prezidentinin yorulmadan, səbir və diqqətlə onların suallarını cavablandırmasını yüksək dəyərləndirdilər. 19 sabiq prezident, 12 sabiq başnazir, tanınmış siyasətçilər, ictimai-siyasi xadimlər, nüfuzlu ekspert və politologların iştirak etdiyi tədbirdə Azərbaycan prezidentinin şəxsiyyətinə, fikirlərinə, rəylərinə böyük hörmətlə yanaşıldı. İştirakçılar vətən müharibəsində tarixi qələbə münasibətilə ölkə başçısını təbrik etdilər. Müzəffər liderdən dünyanın bəzi istiqamətlərində olan münaqişələr, problemlər barədə rəyini, mövqeyini soruşdular. 2005-2010-cu illərdə Ukraynanın prezidenti olmuş Viktor Yushchenko Azərbaycan prezidentini 30 illik həsrətə son qoyaraq Dağlıq Qarabağ münaqişəsinin həlli münasibəti ilə təbrik etdi. CNN telekanalında Farid Zakariya GPS verilişinin aparıcısı, Amerikalı jurnalist Farid Zakariya son 20 il ərzində böyük inkişafın şahidi olan Bakı kimi möhtəşəm şəhər üçün darıxdığını dedi. 2001-2002-ci illərdə Bosniya və Hersaqovinanın baş naziri və 2012-2015-ci illərdə Xarici İşlər naziri olmuş Zlatko Lagumdiya Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin təmin edilməsinə görə sevindiyini dilə gətirdi. Dağlıq Qarabağın qaytarılmasında rəhbərlik keyfiyyətlərinə görə Azərbaycan prezidentini təbrik edərək dövlət başçısından Qərbi Balkanlara aid düşüncələrini bölüşməyə xahiş etdi. Qələbə təbriklərinə 1999-2001-ci illərdə İsrailin baş naziri olmuş Ehud Barak, Latviyanın sabiq prezidenti Valdis Zatlers də qoşuldu. Zatlers, siz Ermənistan tərəfindən işğal olunmuş ərazilərin geri qaytarılması ilə bağlı səylərinizdən heç vaxt baz keçmədiniz, dedi. 2004-2014-cü illərdə İslam Əməkdaşlıq Təşkilatının baş katibi olmuş Ekmələddin İhsanoğlu, Azərbaycan prezidentinin fəal xarici siyasəti sayəsində dünyanın bu güşəsində sülh və sabitliyin yenidən bərpa olunacağına inandığını dedi. İSESCO-nun sabiq baş direktoru Əbdüləziz Əl-Tüveycri, siz hər zaman sülh, diyalog, əməkdaşlıq tərəfdarı olmuşsunuz. Onlar dəfələrlə şansı əldən verib, lakin bu dəfə siz təşəbbüsü ələ aldınız. Beynəlxalq ictimaiyyət təcavüzə son qoya bilmədi. Azərbaycan xalqı bunu etdi. İndi məqsəd işğaldan azad edilmiş əraziləri yenidən qurmaq, ora sülh və əminəmanlıq gətirməkdir, dedi. Bu tədbir Azərbaycanın qlobal səviyyəli məsələlərin həlli üçün mühüm platformaya çevrildiyini göstərməklə yanaşı, həm də problemlərin həllində Azərbaycanın rolunun yüksəldiyini nümayiş etdirdi. Ülviyə Zülfüqar, ATV Xəbər.